Mən artıq hamilə bir qadınam. Amma şokdayım. Gəl birini vurma ayıl. Ha, bildiğin şokdayım mən. Ayılmadım. Mən bildiğin şokdayım ha günü. Bildiğin... Ya bir dakika dayan, bir dakika dayan. Katliyə düzədir sənə də. Şap başım, şap başım. Salam əleyküm xanım. Cinsiyyət Parisi deyirlər, onu danışmağa gəlmişəm bura. Bu musiqi olacaq, yoxsa evdə magnetofon gətirəsən? Sizin özünüzdə bir müğənni var, oxuyan var. Almanı attım xarala, qaldı sarala, sarala. Qardaş, bu mahnım mənim məlzimənin adəti var. Almanı atırsan ora, bura, evdə qaynatamaz, onda bir yavrusu olur. Gəldim ki, sənə bir şad xəbər verim. Baba olursan. Lap yaxşı. Onsuz da mən sizə vaxt qoymuşdum. Bir-iki aya sizdən xəbər çıxmasa, qızıma deyəcəm, 5000 müşün yıxsın, gəlsin bəri. Sən bu aqsaqqalınla, bu məsləhətlərimlə çox ev yıxarsan, baxma. Yayımın baş sponsoru Bizon. Xüsusi sponsorları Qardaşlar Mebel. Sponsorlar Green Home Təmir və Tikinti Şirkəti. Kristal Residence Suraxanı. X-Lady. Və Senso Baby Uşaq Bezləri. Sevir, sevmir. Şənbə günü 23:15-də Xəzərdə.